4 ay, 5 ay belə işlədi, müharibə başladı. Yəni, mənim indi bundan sonra ömrüm onların şəkillərinə baxmaqla keçəcək. Şəhidlik elə bir zirvədir ki, o zirvəyə can atmaq da, yüksəlmək də böyük şərəfdir. Vətən üçün canından keçən cəsur igidlərdən biri də kiçik çavuş İsmayılov Sərdar Sərvəroğludur. O, 31 iyul 1995-ci ildə Suraxanı rayonunda anadan olub. 2001-2012-ci illərdə Şəki rayonunun Zunud İnçə kənd tam orta məktəbində orta təhsil alıb. Uşaqlıqdan idmana və hərb sənətinə böyük maraq göstərib. Erkən yaşlarında idmanı sevərdi, hərbi formanı sevərdi. O vaxtlar onun erkən yaşları olanda mən idman məşqləri keçərək öz ailəmizə elə oyunla dolandırırdım. Onu da özümlə aparardım, idman eləyərdim mənimlə. 2012-2014-cü illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında hərbi xidmətdə olub. Hərbi xidmətini bitirdikdən sonra bir müddət mülki işlərdə çalışsa da, yenidən hərbi xidmətə qayıdıb. Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətdən artıq hərbi xidmət qulluqçusu kimi xidmət edib. Və orada işləyərkən təlimlər keçirdilər də, türklər təlim keçirdilər bir müddət. Təlimdən sonra avtoqəzaya uğradı. Sındı qolu, hələ gips qolunda idi. 27-si hələ 10 gün qalmışdı gips qolundan sökülməsinə. Gipsi özü söktü evdə. Yəni, heç bir etiraz etmədən döyüşə yollandı. 27 sentyabr 2020-ci ildə Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribatına cavab olaraq, Azərbaycan ordusunun bütün cəbhə boyu keçirdiyi əks hücum əməliyyatı zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. 3 oktyabr 2020-ci ildə Füzuli uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Zəng gəldi. Həmişə anasına zəng edərdi oradan, yəni ki, salamatçılıqdır o yan-biyan, ancaq döyüş gedirdi. Gedən kimi ön cəhvədə olurlar. Mənə zəng etdi ki, yaralanmış anada Əhməd Bəyli hospitalına aparırlar. Mən də getdim dalıca ora, Əhməd Bəyliyə. Getdim orada mənə göstərmədilər. Neysin ki, şəhid olmuşdu ona görə. Bakı şəhəri Yeni Suraxan Şəhidlər Xiyabanında dəfn edilib. Azərbaycan Prezidentinin sərəncamlarına əsasən vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. İgid oğullarımız öz canları və qanları bahasına ərazi bütövlüyümüz uğrunda gedən döyüşlərdə düşmənə yerini göstərdi. Sərdar kimi vətən övladlarının xatirəsi hər birimizin qəlbində əbəd olaraq yaşayacaqdır. Onun üçün idman klubunu öz əllərimlə tikmişəm. 65 yaşım var mənim. İdmançıyam. Daş işini, şifir işini, 200 kvadrat. İdman klubunu öz əllərimlə tikdim. Bütün parkda ağacları bir-bir öz əllərimlə əkdim. Şoranlıqdır. Torpağı değişdim. Bulağını öz əllərimlə tikdim. Ancaq mən istəyirəm qəbirsanlığın yanında yaşayayım. Ki orada mən onun güllərini sulayım da, yaxın olsun mənim.